SMS nömrəsi 6573 olan Elşən Osmanova salamlayırıq. Gəl, salamlayıram. Musiqisi Aygün xanım Səməd Sadənin, sözləri Zakirə Allahverdiyə və Məxsula Qəfil Zəngi ifadə edəcəm. Buyur Elşən və qarşılayın SMS nömrəsi 6573. Qarşılayırıq, Ferhan. Və dinləyirik Elşənin ifasını. Gözləyirəm, qəfil bir zəng gözləyirəm O zəngi heç vaxt çalmayacaq Könlümü almayacaq Əsəcək soğuk yerlər Üşüdəcək qəlbimi Sürəcək gözlərimdə Bir dünyanın sevinci Yüreğim dolacak, çövreldecek köyleri Küle dönmüş arzular boy gösterip solacak Karşımda kağızlar, elimde yazmaz kalem Ah kağıza tuş kalem, dolaşık taleyimle Paralanmış sevgimi sonuna nokta koyan O zengi gözleyirem, o zengi gözleyirem Gözləyirəm, sonsuz bir zəng gözləyirəm Bilirəm ki, oh tutsa da ürəyim yanmayacaq Əsəcək soğuk yerlər, üşüdəcək qəlbimi Sönəcək gözlərimdə bir dünyanın sevinci Ürəyim dolacaq, kövrəldəcək köyləri Külə dönmüş arzular boy göstərib solacaq Qarşımda kağızlar, əlimdə yazmaz qələm Ağ kağıza tuş gələm, dolaşıq taleyimdən Paralanmış sevgimi sonuna nöqtə qoyan O zəngi gözləyirəm, o zəngi gözləyirəm Kağızlar, əlimdə yazmaz qələm Ağ kağıza tuş gələn Dolaşıq taleyimdən Paralanmış sevgimi Sonuna nöqtə qoyan O zəngi gözləyirəm O zəngi gözləyirəm Paralanmış sevgimi Sonuna nöqtə qoyan O zəngi gözləyirəm
o zəngi gözləyirəm Paralanmış sevgimi sonuna nöqtə qoyam O zəngi gözləyirəm, o zəngi gözləyirəm Ben Osmanov.